Daşkəsən rayonunda 2005-ci il təvəllüdlü Elnur Quliyev şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı həmkəndlisi 1969-cu il təvəllüdlü Məmməd Əmrahovu qətlə yetirib. Qətl hadisəsi 16 avqust 2023-cü ildə rayonun Güneykənd kəndində baş verib. Elnur evinin yaxınlığında atası Şahid Quliyevə məxsus biçənək sahəsində ot bitdiyi zaman əvvəllər tanıdığı, onunla eyni kənddə yaşayan Məmmədin otardığı iri buynuzlu heyvanları həmin torpaq sahəsinə saldığını görüb, ona bu barədə iradını bildirməsi səbəbindən aralarında sözlü mübahisə baş verib. Elnur Məmmədin onun ünvanına nalayiq ifadələr işlətməsini özünə təhqir kimi qəbul edib və hiddətlənərək ona qisas almaq niyyəti ilə öldürmək qərarına gəlib. O niyyətini həyata keçirməkdən ötürü həmin tarixdə saat təxminən 11 radələrində yaşadığı evinə gəlib və xəncəri götürüb. Daha sonra cinayətkar niyyətini həyata keçirmək üçün kənddən keçən adsız çayın sahilində olan dərənin aşağı hissəsinə gəlib və orada Məmmədə zərbələr vurub. Onun almış olduğu xəsarətlərdən ölə biləcəyini zənn edib və hadisə yerindən qaçıb. Məmməd xəsarətlərlə Gəncə şəhərində yerləşən 3 saylı xəstəxanaya gətirilib, ona ixtisaslı tibbi yardımlar göstərilməsinə baxmayaraq ölüb. Hadisəni törədən Elnurun barəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 228.4-cü qanunsuz olaraq silah saxlama maddələri ilə ittiham elan edilib. İş üzrə ifadə verən Elnur ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. İfadəsində göstərib ki, atası Şahid hazırda heç bir yerdə işləmir, əvvəl Daşkəsən rayonu Qobaqtəpə kənd icra nümayəndəliyində məsul vəzifədə işləyib. Anam Güneykənd tam orta məktəbində fizika fənni üzrə müəllimə, qardaşım Azər Gəncə şəhərində tikinti materialları dükanında işləyir. Əvvəllər məhkumluğum olmayıb. Gəncə Dövlət Universitetində fiziki tərbiyə və çağırışa qədərki hazırlıq ixtisası üzrə 2-ci kurs tələbəsiyəm. Məmmədi tanıyıram, həmkəndlimdir. Həmçinin atam Məmmədin kirvəsi olub. Məmmədlə həmkəndli kimi münasibətim yaranıb, deyə o ifadəsində göstərib. Təqsirlənən şəxs qeyd edib ki, 2023-cü ilin avqustun 16-sında saat 16 radələrində yaşadığı evdə ot biçən alətini götürüb və ot biçmək üçün kənd ərazisində yerləşən atasına məxsus yaşadığı evdən təxminən 100 metr uzaqlıqda olan torpaq sahəsinə gedib. Həmin gün saat 10:40-da benzinlə işləyən ot biçən alətlə torpaq sahəsində ot biçən zaman Məmməd otardığı təxminən 15 baş iri buynuzlu heyvanları torpaq sahəmizdə saldığını gördüm. Bizim torpaq sahəmizin ətrafı 5-6 voltluq elektrik zəryanının qoşulmuş naqil ilə hasarlanıb. Bu zaman Məmməddən nə üçün heyvanlarını ot biçdiyim torpaq sahəsinə doldurduğunu soruşdum. O, heyvanlar ac olduğunu, qoy heyvanlar sənin yerini yesin ifadəsini işlətdi. Məmmədə heyvanları boş ərazidə otlamasını, ot biçdiyi torpaq sahəsində otlamamasını dedim. Sonra heyvanları torpaq sahəsindən çıxarmağa başladım. Məmməd var yoxuma nalayiq söyüşlər söyərək heyvanları torpaq sahəsindən çıxarmayacağını dedi. Bundan sonra Məmmədin ünvanıma nalayiq söyüşlər söydüyünü görə bərk əsəbləşdim. Onu cəzalandırmaq qərarına gəldim. Bu məqsədlə Məmmədə heç bir cavab vermədən bıçaq götürmək üçün qaçaraq yaşadığım evə getdim. Evə daxil olan zaman heç kimin olmadığını gördüm. Mətbəxdəki stolun üzərindən xəncəri götürdüm və həmin xəncəri şalvarımın bel hissəsinə saldım. Qaçaraq torpaq sahəsinə getdim, deyə o ifadəsində göstərib. Elnur bildirib ki, həmin gün saat 11 radələrində Məmmədin torpaq sahəsinin bayır tərəfində yerdə oturduğunu və əlində bir ədəd ağac parçasının olduğunu görüb. Məmmədin torpaq sahəsinə saldığı iri buynuzlu heyvanları isə torpaq sahəsinin bayır tərəfində otlayıb. Məmmədin yanına çatmağıma təxminən 50 metr qalmış, ondan heyvanları
torpaq sahəsini doldurduqdan sonra nə üçün ünvanıma nalayiq söyüşlər söydüyünü soruşdum. Məmməd isə yaxşı etdiyini deyərək məni yanına çağırdı. Həmin vaxt yerdə oturaraq vəziyyətdə olan Məmməd əlində olan ağac parçasını yerə vururdu. Məmmədə tərəf getməkdə məqsədim üzərimdə olan xəncərlə ona xəsarət yetirilmək olub. Məmmədə çatmağıma təxminən 5 metr məsafə qalmış, o ayağa qalxdı. Hər iki əli ilə tutduğu ağac parçasını havaya qaldıraraq məni vurmaq istədi. Mən cəld hərəkət edərək qarın nahiyəmdə gizlətdiyim xəncəri çıxararaq onun sol qoltuq altı nahiyəsinə zərbə endirdim. Xəncərlə Məmmədin qoltuq altı nahiyəsinə vurduqda xəncərin tam olaraq həm onun daxilinə girdiyini hiss etdim. Xəncəri Məmmədin daxilindən çıxan zaman onun üzərinin tamamilə qan olduğunu gördüm. Məmməd hər iki əli ilə mənim hər iki qol nahiyəmdən tutaraq saxladı. Məmmədin əlindən çıxmaq üçün sağa sola çırpındım. Bu zaman həmin vaxt sağ əlində olan xəncər ola bilsin ki, Məmmədin sol qol nahiyəsini kəsib. Məmmədin əlindən çıxdım və bıçağı hadisə yerinə ataraq yaşadığım evə getdim. Yaşadığım evə daxil oldum. Hadisə zamanı əynimdə olan şalvar və köynəyi dəyişdim deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs deyib ki, daha sonra Daşkəsən rayonu Qabaqtəpə kənd ərazisində yerləşən polis məntəqəsinə doğru hərəkət edib. Yolda olan zaman Daşkəsən rayonu Qabaqtəpə kənd üzrə polis sahə rəisi mənə zəng edərək harada olduğumu soruşdu. Ona atam ilə danışdıqdan sonra Qabaqtəpə kəndində yerləşən polis məntəqəsinə gedəcəyimi deyərək telefon zəngini sonlandırdım. Həmin vaxtda atam zəng edərək polis əməkdaşlarının məni axtardıqlarını, nə üçün Məmmədlə davadalaş etdiyimi soruşdu. Atama polis məntəqəsində gedəcəyimi, orada Məmməd ilə nə üçün davadalaş etdiyimi deyəcəyimi söylədim. Bir neçə dəqiqə sonra atam təkrar zəng edərək harada olduğumu soruşdu. Ona polis məntəqəsinə getdiyimi dedim. Polis məntəqəsinin qarşısına çatanda atam ora gəldi. Birlikdə polis şöbəsinə getdik deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Məmməd Əmrahovun hüquqi varisi qismində tanınan bacısının sözlərinə görə hadisə baş verən vaxt Gəncə şəhərində olub, həmin yerdə olmayıb. Hadisə baş verən vaxtadək Elnur bir neçə dəfə qardaşı Məmmədi öldürəcəyini bildirib. Həmçinin bununla bağlı Məmməd hüquq mühafizə orqanlarına şikayət edib. Hadisə baş verən gün Məmməd mənə zəng etdi, öz həyətlərində yatdığı yerdə Elnurun onu xəncərlə vurduğunu bildirdi. Hadisə barədə məlumat aldıqdan sonra dilim tutuldu və məni xəstəxanaya apardılar. Daha sonra hadisə yerinə getdim və hadisənin səfərimizin yanında baş verdiyinin şahidi oldum. Həmçinin Məmməd xəsarət aldıqdan sonra ona yardım göstərilməsi üçün təcili yardım çağırılsa da həkimlər çağırışa gec gəlib. Məmməddə ilkin tibbi yardım gec göstərilib deyə hüquqi varis ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Elnur 11 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəzaçəkmə müəssisəsində çəkməsi müəyyən edilib. Hökmdən təqsirləndirilən şəxsin müdafiəçisi apellyasiya şikayəti verib, o müvəkkilinin barəsində daha yüngül cəzanın verilməsini istəyib. Bu şikayətə Gəncə Apellyasiya Məhkəməsində baxılıb, şikayəti araşdıran hakimlər heyəti sonda qərar elan ediblər. Qərara görə təqsirlənən şəxsin müdafiəçisi tərəfindən verilən şikayət təmin edilməyib. Hökm cəza hissəsində dəyişdirilmədən saxlanılıb.